Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni nəsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Muğan TV reporta istinadən xəbər verir ki, bugün məntəqədən 60-a yaxın şəxslər sərbəst şəkildə keçid ediblər. Elə ki, əvvəlcə həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin olunub. Onlar əsasən Azərbaycan ərazisində separatizmi alovlandırmağa çalışan, ona dəstək verən şəxslərdir. Artıq həm onlar, həm də arxalarında duranlar anlayıblar ki, Azərbaycanla bu çirkin oyunu davam etdirə bilməyəcəklər. Azərbaycan müxtəlif səviyyələrdə daim bəyan edib ki, burada Azərbaycan qanunlarına hörmətlə yanaşan, bu qanunlarla yaşamağı qəbul edən şəxslər qala bilərlər. Bu şərti qəbul etməyənlər öz qaydaları ilə yaşamağa çalışanlar üçün qapılar açıqdır. Gedib ayrı harda istəsələr yaşasınlar. Həmin şəxslərin əksəriyyəti Rusiya vətəndaşlığını qəbul etmiş, Rusiya pasportu daşıyan insanlardır. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.